Allah rəhmət eləsin Mirəzizi. Cəllabatda Noruz bayramının qabağı rəhmətə getdi də Seyid Mirəziz. Allah cəmi ustadların rəhmət eləsin, inşallah Peyğəmbərlə məşğul eləsin. 88-ci ildi Göytəpədə moizə eləyirdi, o yadımdadır. Sürücülərə üzün tutdu, maşını olanlara üzün tutdu, dedi ki, ay sürücülər, ay maşını olanlar, bir dəfə əyğızı qazdan götürüb torumuza qoymağa təmbəllik eləyirsiniz. Keçib ki, bir dəfə əyğını götürüb torumuza qoyacaq, minəcək, yoldan piyada gedən. Sonra da götürüb qoyacaq qazın üstə. Bir, iki, üç, dörd. Dörd dəfə əyğını götürüb qoymağa təmbəllik eləyirsən, fikirləş o toza basıb keçdi gün, adam gör səndən sonra neçə yüz dəfə əyğını götürüb yerə qoymalıdır, o vəziyyətdə gəlin mənzil başına çatmalıdır. Onu fikirləş. Allahı fikirləşmirsən, savab istəmirsən, belə bir adamlığın yoxdur, heç olmasa onu fikirləş. Bu rəhmətli 88-ci ildə yadımdadır bu sözü dedi. Baxın, insan onu fikirləşir. Allah Taala bu boyda məsələn buna maşın verib, gedir tanıdığı adam, görsən üzün tutur bu yana. Valla niyə? Yox, o səmtə getmirdi. Saxlayacaqdın, özü deyəcəkdi de, yox, mən o yana getmirəm. Kimdir deyə ki, məcbur, yox, gəl buradan ged, məni də apar. Elə deyir. Ən azı saxlamağın, sürməyin Allah sənə savabı. O nemətlər ki, Allah Taala verib, ondan gərək istifadə eləsən.